Sumqayıtda bayram yarmarkası yaradılıb. Kənd təsərrüfatı məhsullarının satışının həyata keçirildiyi yarmarka 9-cu mikrorayon Kimyaçı Mədəniyyət Sarayının qarşısında təşkil olunub. Bununla yanaşı müxtəlif əl işləri və sərgilər də nümayiş etdirilib. Əhalinin gündəlik ərzaq məhsullarına olan tələbatını ödəmək, süni qiymət artımının qarşısını almaq məqsədi daşıyan yarmarkada satışa çıxarılan məhsulların dəyəri mövcud bazar qiymətlərindən 30-35% aşağıdır. Alıcı və satıcıların rahatlığı üçün hər cür şərait yaradıldığı, məhsulların keyfiyyətinin diqqətdə saxlanıldığı yarmarka şəhər ərazisində qiymətlərin tənzimləməsində xüsusi əhəmiyyətə malikdir. Yarmarkada süni qiymət artımının və eləcə də bəzi işbazlar tərəfindən baş verə biləcək istifadə hallarının qarşısını almaq məqsədi ilə icra hakimiyyətinin əməkdaşları tərəfindən ciddi nəzarət həyata keçirilir. Burada müxtəlif növ ərzaq məhsulları, o cümlədən meyvə tərəvəz, toyuq, süd məhsulları, ət, həmçinin müxtəlif çeşiddə çərəzlər satışa çıxarılıb. Yarmarkaya çıxarılan bütün məhsullar üçün alıcılara sərfəli qiymət həddi müəyyən edilib. Gülbahar Ülkər Şəmsistan, Fikrətli Elburus İsmayılov, Dünya TV.